Azərbaycan Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyev avqustun 25-də Kəlbəcər rayonuna səfər ediblər. Dövlət başçısı və birinci xanım Azərenerji Açıq Səhmdar Cəmiyyətinin Soyuq Bulaq Kiçik Su Elektrik Stansiyasının açılışında iştirak edib, İsti Su Mineral Su Doldurma Zavodunun tikintisi ilə tanış olublar. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevaya İsti Su Malicə İstirahət Kompleksində görülən işlər barədə məlumat verilib. Dövlət başçısı Azərenerji Açıq Səhmdar Cəmiyyətinin Çıraq 1 və Çıraq 2 Kiçik Su Elektrik Stansiyalarının açılışında iştirak edib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Zar kəndinin təməl qoyma mərasimində də iştirak ediblər.